Qarabağın UEFA Avropa Liqasının qrup mərhələsində ilk ev oyununu keçirmək istədiyi arenalardan biri də Bakı Olimpiya stadionudur. Lakin bu arenanın da meydanının ot örtüyünün yararlı vəziyyətdə olmadığı gündəmi zəbt edib. Məsələnin nə yerdə olduğunu öyrənmək üçün ot örtüyünə qulluq göstərən Sis Agronom şirkətinin sədri Berkay Sezənlə görüşdük. Dünyanın bir çox aparıcı klubları ilə əməkdaşlıq etmiş mütəxəssis bizimlə söhbətində bunları dedi. Meydançanın vəziyyəti gördüyünüz üzrə gayet güzel durumda. Gereken işlemleri yapıyoruz. Bu 10 gün içerisinde maça hazır olabilmesi için ki zaten en iyi vaziyette oluşturduğumuz sahanın gerekli işlemlerini yapıyoruz. Son işte bundan 2 gün önce bir tekrardan bir ekim yaptık sahamıza, havalandırdık. Üzerine kumumuzu attık ki bu maç için olabilecek en iyi seviyede maç geçirilsin diye. Sahanın genel vaziyette baktığımız zaman yeşil ot örtüyü gayet yerinde. Her gün bakım çalışmalarımızı yapıyoruz. Gübremizi atıyoruz. Dermanımızı, ilacımızı koyuyoruz. Göründüyü kimi Qarabağın Çex təmsilçisi Slovanı Bakı Olimpiya stadionunda qəbul etməsi üçün heç bir problem yoxdur. Son günlər azarkeşlər internetdə oyun Olimpiya stadionunda keçirilsin hashtag ilə kampaniyaya da başlayıblar. İlk Avropa oyunlarının keçirildiyi Bakı Olimpiya stadionunun mətbuat xidmətinin rəhbəri Cəmilə Mehdiyeva arenanın sentyabrın 8-də tam hazır vəziyyətdə olacağını dedi. Bizim stadionumuz həm UEFA, həm FIFA standartlarına uyğundur və ona görə hər növ tipli oyunları qəbul etməyə hazırdır. Hal-hazırda stadionumuzda renovasiya işi gedir. Bu planlı bir prosesidir və bir neçə həftə bundan öncə başlayıb. Sentyabrın 8-i renovasiya işləri sona çatır və beləliklə 15 sentyabr tarixində biz Qarabağ-Slavan maçını qəbul etməyə hazırıq. İndi qalır qərar vermək. Mərkəzdən kənarda 6500 tamaşaçı tutumuna malik Dalğa Arena yoxsa şəhərin mərkəzinə yaxın 68 minlik Bakı Olimpiya stadionu. Azarkeşlərin istəyi bəllidir. İndi söz səlahiyyət sahiblərinindir.